Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yanvarın 14-də Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun 63 yaşı tamam olub. Keçmiş sədir əvvəlki illərdən fərqli olaraq bu dəfə doğum gününü təntənə ilə qeyd etməyib. Biqaz Yeni Sabah Aza istinadən xəbər verir ki, Vasif Talıbov 63-cü doğum günündə ağlasığılmaz addım atıb. O, malikanəsinin qaplarını onu təbrik etməyə gələn insanların üzünə bağlayıb. Mənbə deyib ki, ötən şənbə keçmiş sədri təbrik etmək istəyən insanlar olub. Vasif Talıbovun doğum günündə həm yaxın qohumları, həm də onun sayəsində vəzifə tutmuş, var dövlət qazanmış adamlar öz sadiqliklərini nümayiş etdirmək istəyiblər. Vasif Talıbovu təbrik etməyə gələnlərin arasında hazırda Naxçıvanda vəzifə tutan bir neçə orta ranglı məmurun olduğu da bildirilir. Amma Vasif Talıbovun orta əsr feodalların qəsirlərini xatırladan malikanəsi hamının üzünə bağlı olub. Mühafizəçilər onun göstərişinə uyğun müəllim Bakıya gedib deyərək gələnlərin hamısını geri qaytarıblar. Onlar Vasif Talıbov üçün gətirilən hədiyyələri də qəbul etməyiblər. Mənbə deyib ki, Vasif Talıbov 27 il sonra doğum gününü ilk dəfə oğlu, qızı və nəvələrinin əhatəsində sadə bir məclislə qeyd edib.